Salam əziz izləyicilərim, gördüyünüz salatın adı rəngli toplardır. Deməli, bu salatdan istəyirsiniz sizə süfrənizə rəngli, rəngarəng bir salat olsun, onda məni izləməyə davam edin. Gördüyünüz kimi bütün ərzaqlar videonun üzərində göstərilibdir. İndi mən sizə bişirmə, hazırlama qaydasını başa salacağım. Əvvəlcə bütün ərzaqları yuyuruq, sonra kartof, yumurta, kök, çuğundur. Bunları hamısını bir qaba qazana qoyub bişiririk. Döş ətini də ayrı bişiririk. Sonra döş ətini, xiyarı, şüyüdü xırda-xırda doğrayırıq. Bişmiş ərzaqları və pendiri sürtkəşdən keçiririk. Onu da deyim ki, kökü, çuğunduru xırda sürtkəşdən keçiririk. Xırda gözü sürtkəşdən keçiririk. Bunları etdikdən sonra kök, çuğundur və şüyüddən başqa bütün ərzaqları qatıb bir-birinə 3 xörək qaşığı dolu mayonez qatırıq, sonra duz, istiot, zövqə görə tökülür, yumru toplar düzəldirik. Daha sonra sürtkəşdən keçirdiyimiz kökə, çuğundura və şüyüdə bir azcıq duz qatırıq və düzəltdiyimiz topları həmin ərzaqlarda batırırıq və beləliklə belə toplar alırıq. Əziz izləyicilərim, İzlədiyiniz üçün təşəkkür, bəyəndinizsə like verməyi və abunə olmağı da unutmayın. Yeni videolarımı gözləyin. Görüşənə qədər.